Bu mahnı Rusiyanın Novosibirsk şəhərində yaşayan Şəmkir rayonunun Çınarlı qəsəbəsindən olan Asif qardaşımızın adından Gürcüstanın Qardabani rayonunun Sardıçala Muğanlı kəndindən olan Sakin qardaşımızın ad gününə hədiyyə olunur. Var ogromlu salamlar sənə dostu yoldaşdan. Bizə fəxirdir danışmaq sənin kimi qardaşdan. Bugün sənin doğum günündür, sevinir dostlar. Sakin sənin ad gününü təbrik edir dostlar. Gürcüstanlı balasısan sən, ürəyimizsən. Qardaşımızsan, bizim arxamız, köməyimizsən. Sənə elə Allahımız veribdi səbir, təmkin. Səni kimi qardaşlara canda qurbandı sakin. Sən bizim hörmətli, əziz, dəyərli qardaşsan. Dəyərli qardaşlarla dostsan, sirdaşsan. Sakin adın sanın var, hörmətin var hər yanda. Rusiyada, Gürcüstanda, Azərbaycanda. Bugün sakin ad günündür, təbrik edirik biz. Bu dünyaya sən təmizliyinlə qoymusan iz. Sən yetimin, kimsəsizin dayağısan qardaş. Vuran ürəkləri sən qoluyub budağısan qardaş. Şəmkirin Çınarlı qəsəbəsində var dostum. Sən canavarsan ki var sənin canavar dostun. Bu mahnını Asifə deyə eləyir ad gününə. Sakin sənin həmişə yığılaq belə şad gününə. Sən hörmət qazanmısan hər olduğun şəhərdə. Yaxşıların əziyyətini çəkmisən hər yerdə. Özü zalatoy, söz zalatoy, bratvasan sakin. Bratvalarla pramoy, bratvasan sakin. Sən bizim hörmətli, əziz, dəyərli qardaşsan. Dəyərli qardaşlarla dostsan, sirdaşsan. Sakin adın sanın var, hörmətin var hər yanda. Rusiyada, Gürcüstanda, Azərbaycanda. Bugün sakin ad günündür, təbrik edirik biz. Bu dünyaya sən təmizliyinlə qoymusan iz. Sən yetimin, kimsəsizin dayağısan qardaş. Vuran ürəkləri sən qoluyub budağısan qardaş. Sən bizim hörmətli, əziz, dəyərli qardaşsan. Dəyərli qardaşlarla dostsan, sirdaşsan. Sakin adın sanın var, hörmətin var hər yanda. Rusiyada, Gürcüstanda, Azərbaycanda. Bugün sakin ad günündür, təbrik edirik biz. Bu dünyaya sən təmizliyinlə qoymusan iz. Sən yetimin, kimsəsizin dayağısan qardaş. Vuran ürəkləri sən qoluyub budağısan qardaş.